Her gün hava hakkında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda sentyabrın 26-sına gözlənilən hava hakkında məlumat açıqlanıb. Sentyabrın 26-sında Bakıda və Abşeron yarımadasında dəyişkən bulutlu, əsasən yağmursuz olacaq. Lakin səhər yarımadanın bəzi yerlərində kiskinliyi olacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə hava temperaturu gecə 16-19 dərəcə isti, gündüz 21-23 dərəcə isti, Bakıda gecə 17-19 dərəcə isti, gündüz 21-23 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq. Lakin gündüz bəzi şərq rayonlarında az yağış yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-18 dərəcə isti, gündüz 25-30 dərəcə isti, dağlarda gecə 4-7 dərəcə isti, gündüz 8-13 dərəcə isti olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.